Salam əziz uşaqlar. Bugünkü dərsimiz düzbucaqlı koordinat sistemi olacaq. Dərsliqdə səhifə 120-də olan tapşırıqlar yazacağıq. Çalışma birdə olan şəkli ekrana yerləşdirmişəm. Orda qeyd olunub ki, müstəvidə qeyd olunmuş nöqtələrin koordinatlarını tapın. Bildiyimiz qaydaya əsasən, nöqtənin koordinatlarını tapmaq üçün onun Mötdərzə içərisində birinci absisi, ikincisə ordinatı olmaqla göstərilir. Biz birinci başlayaq A nöqtəsindən. A nöqtəsinin koordinatlarını tapmaq üçün mötdərzənin içərisində birinci nöqtənin absisi 4, yəni x oxunda 4, y oxunda da yana yəni ordinatında 4-ü göstərir. Deməli A nöqtəsinin koordinatları 4 4 olacaqdır. Digər bir koordinata keçirəm M nöqtəsinə. M nöqtəsinin absisi 3, ordinatı olmadığına görə, y-i 0 alır. Hər hansı bir e, H nöqtəsinə keçək. H nöqtəsinin koordinatları e, -2 e, y-ki isə -2 nöqtəsidir. Yəni H nöqtəsinin koordinatları -2 -2 nöqtəsidir. Digər nöqtələri də sizdən tapmağınızı xahiş edirəm. 2-ci çalışma. 2-ci çalışmada düzbucaqlı koordinat sistemi qurun və aşağıdakı nöqtələri qeyd eləyin. E, kitabda şərhdə nöqtələrin yanında e, hərflər qeyd olunmub. Mən sadəcə özüm qeyd elədim ki, biz çaşmayaq. Dəqiq başa düşək deyə bunu etdim. Amma kitabdakı rəqəmləri yazmamışam. Digər rəqəmləri yazmışam ki, siz onu özünüz yazasınızsınız. Ə, 1-ci x=3, y=2. A nöqtəsinin koordinatları vermişəm. Bu nöqtəni qurmaq üçün x oxunda 3-ü, y oxunda 2-ni tapıb onların kəsişmə nöqtəsi. Bax, bu nöqtəni qeyd eləyib bura A nöqtəsi deyəcəyik. 2-ci x-ın -5 y-nin -2 nöqtəsi, x-ın -5, y-nin -2 nöqtəsi, bax bu nöqtəyə düşür. Bu nöqtəni də B nöqtəsi ilə adlandıracağıq. C nöqtəsi x-ın -2, y-nin 0 nöqtəsi hara düşür? X oxuna düşür. Çünki x-ın -2, y-nin 0 nöqtəsi buradadır. Yəni C nöqtəsi buradadır. 4-cü nöqtə x = 0, y = 4. Yəni D nöqtəsi y oxu üzərində olacaqdı, çünki x-ı 0-dır. Bax, bu nöqtədə olacaqdı. x-ı 0, y-i 4 D nöqtəsi olaraq. Keçirək. 1-ci çalışmada, 4-cü çalışmada bunun tipində olduğuna görə mən 5-ci çalışmaya keçirəm. 5-ci sınaqda verilən rəqəmləri yazmamışam ki, onu özünüz tapasınız. Digər rəqəmləri qeyd eləmişəm ki, siz də bu nöqtələri tapıb yazasınız. Mənə A və B nöqtələri verilib, buna uyğun AB parçasını qurub onun oxu ox oxu ilə kəşmə nöqtəsinin koordinatlarını tapmaq tələb olunur. Mən ilk növbədə A və B nöqtələrini qurmalıyam. Koordinat sistemində əvvəlcədən hazırlamışam deyə. Siz də buna baxıb qura bilərsiniz. Aha, 2, y-nin A nöqtəsi 2, -2. 2, -2. Onların x-inin də kəsişmə nöqtəsi bura olacaq. Yəni A nöqtəmiz burdadır. B nöqtəsi -1, 4 nöqtəsi burdadır. Bu da bizim B nöqtəsi. Biz AB parçasını quraq. AB parçasını xətkəş vasitəsilə dəftərinizdə qurursunuz. O sonra sual verib onun ox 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 digər çalışmaya. 6 da bunun kimidir. 7 də e, nöqtələr verilib. Nöqtələr qurandan sonra fiqur qurmağı tapşırır. Bu fiqur hazırdır. Özünüz taparsınız. Siz üçün maraqlı bir iş alınacaq. 8-də nə istəyib? Keçirək 8-ci çalışmaya. Kitabda verilən nöqtələri yazmamışam. Digər nöqtələri yazmışam ki, sizə orada əlavə işlər olsun. 8-də A kər mənfi üç nöqtəsindən ox ox x oxuna nəzərən simmetrik olan nöqtəni qurmaq və onun koordinatlarını tapmaq istəyir. Mən əvvəlcədən hazır A nöqtəsini qurmuşam 2, -3. X oxuna nəzərən simmetrik istəyib. Bizim bildiyimiz kimi x oxu üfüqi istiqamətlənmiş oxdur. Yəni o absis oxudur. Ona nəzərən simmetrik nöqtə yəni birinci rübdə yerləşəcək. Baxın, görürsüz, kursoru da göstərirəm onu. Baxın, x oxuna nəzərən simmetrik nöqtə bax burda yerləşəcək. Bu nöqtənin də koordinatları nə olacaq? 2 3 nöqtəsi. Deməli, cavabımız 2 3 nöqtəsidir. 8-in digər A, B, C, D variantlarını bu tipdə yaza bilərsiniz. Keçirəm 9-uncu çalışmaya. 9-uncu çalışmada nöqtəsindən bayaq x oxuna istəyirdi, indi y oxuna nəzərən, yəni ordinant oxuna nəzərən simmetrik olan nöqtəni istəyir bizdən. Bunu tapmaq üçün A nöqtəsini yenə qeyd eləmişəm. Digər nöqtəni qurmaq üçün diqqətlə baxın, kursorla göstərirəm, y oxuna nəzərən simmetrik olan nöqtə bax bura gəlib düşəcək. Olur, həmin nöqtə 3 2 nöqtəsi. Deməli, cavabımız 3 2 nöqtəsi olacaqdır. Digər çalışmalar 10-cu, 11-ci, 12-ci, 13-cü, 14-cü çalışmalar nöqtələr qurmaqdır. Nöqtələri qurmaqda o birsi əvvəlki çalışmalarda qeyd etmişəm. Uğurlar. Hamınızın 14-ə qədər işləməsini istəyərdim. Sağ olun.